Türkiye əskərlərinin Qarabağa gəlməsi üçün hazırlıqlar davam etdirilir. Ən qısa zamanda əskərlərimiz Qarabağda olacaqlar. Biqaz bildirir ki, bu sözləri Türkiyə Böyük Millət Məclisinin deputatı Şamil Ayrım deyib. Onun sözlərinə görə Azərbaycan cəmiyyətinin bu barədə narahatlığına heç bir əsas yoxdur. Türk əskərlərinin Qarabağa gəlməsi üçün ən xırda problem belə yoxdur. Hazırlıqlar görülüb. Ən qısa zamanda əskərlərimiz Qarabağa gələcəklər. Fransa kimi ölkələrin və Avropanın bununla bağlı bütün narahatlıqlarına isə aydınlıq gətirilib. Heç bir əngəl yoxdur.